Gündeme aid en son haberleri Haber Bucağı kanalından elde edebilirsiniz. Kanala abone olup videoları beğenmeyi unutmayın. Sabah Qarabağ Futbol Klubunun UEFA Avropa Ligasının əsas mərhələsində keçirəcəyi qarşılaşma ilə əlaqədar Əbaki Metropoliteni X-sinin gənclik stansiyası oyun ərəfəsində gücləndirilmiş rejimdə fəaliyyət göstərəcək. Referansas bu barədə Səhmdar Cəmiyyətinə istinadən xəbər verir. Məlumata görə, paytaxtda təşkil olunan mədəni kütləvi tədbirlərlə əlaqədar metronun əməliyyat planına əsasən oyunun keçiriləcəyi Tofiq Bəhramov adına Respublika stadionunun yaxınlığında yerləşən gənclik stansiyasına əlavə işçi qüvvəsi ayrılacaq. Maça olan tamaşaçı marağı, eləcə də sərnişinlərin təhlükəsiz və rahat daşınması nəzərə alınaraq, növbətçilik cədvəli əsasında ayrılacaq metropoliten əməkdaşları səmti daha rahat müəyyən etmək üçün sərnişinləri yönləndirəcək və texniki işləri icra edəcəklər. Nərimanov və 28 May stansiyalarında da ehtiyat tədbirlər nəzərdə tutulacaq. Gün ərzində qatarlar payız-qış qrafikinin iş günləri cədvəlinə uyğun hərəkət edəcək. Ehtiyac yaranacağı təqdirdə əlavə qatarlar xəttə buraxılmaq üçün hazır vəziyyətdə olacaq. Oyun başa çatdıqdan sonra qatarların hərəkəti gənclik stansiyasının iş rejimi nəzərə alınmaqla xüsusi qaydada tənzimlənəcək.